Hər vaxtınız xeyir, əziz dostlar, qardaşlar, hamınızı salamlayıram. Mən Elşan Mustafayev və sizin rəhmətli dediyiniz Xəyyam kişi. Hal-hazırda bir yerdə həkimdən gəlirik. Doktordan. Doktordan gəlirik. Doktorun dediyinə görə, yəni biz artıq kənddə mağarzat, nə bilim, qəbirin zadı siparişin vermişdik. Həkim dedi ki, tələsirsiniz, xeyli vaxt tələsmisiniz, bir 20 il gözləməli olacaqsınız. Yəni, sizin gözlədiyiniz, nətər deyim, o arzunuz, istəyiniz hələ gerçək olmuyor. Bir sözlə, deyir, sən saydınız, say, gör, kim nə sayır? Mən. Xəyyam nə sayır? Bir sözlə, əzlərim, halvadır, dolmadır, bozbaşdır, qalası oldu. Bu bir zarafatdır. Allah heç kimi vaxtsız o dünyaya yollamasın. Onsuz da Xəyyam bir dəfə gedib Azrail daha götürməyib. Sənədləri qaydasında olmayıb, götürməyibdir. Lan sənin yüzünə nə elə dəli oldu mə? Hə, Xəyyam. İki dəfə, bir dəfə pirasolik o da saxlatmışdı. Pullandı Xəyyam. Nə qədər pul verirsən? Onu deməzsən. Hə, çəkilişdə deməyə olmuyor. Şəxsi aeroportundan götürüb. Hə, hörmətli izlədilər, bu bir zarafatdır təbii ki. Yəni, həkim müalicə yazıb, 10 günlük müalicə yazıb. 10 gündən sonra bir də gəlməlidir. Yəni, qorxulu bir şey yoxdur. Yəni, birinci dəfədir belə görmüş, yanvar, fevral ayında belə işli olmadı. İndi bu işli nədirsə, mən özüm Afrikada uzun müddət dərs demişəm. Nə dərsi, nədən? Universitetdə dərs demişəm. Ha. Biologiyada. Üzəzim mən hər əb, orada da bax, qışın günü belə işli görmək. Oşu mühəndis deyil, bərlikdir. Yəni bərlikdə elə bir, kimlər ki Xəyyamı yolun gözləyirdə, Xəyyam ölsəydi bir oturub, rəhli yiyib içərdik. Hələ çox var. O vaxtı Allah rəhmət eləsin, bu nağarı. Bax, bırak işlənəcək, buna bax işlənəcək. Qəsdən işləndirirəm, iyi. Çox əsəb adamdır. Qəsdən əlimi siqnala qoyuram. Bu kuryerdir bir dəqiqə. Deməli belə. O vaxtı kəndimizdə bir cavan oğlan vardı, Allah qəni rəhmət eləsin. Söhbəti tez-tez eləmişəm. Hərsə bir yalan olmasın, bir 17-18 il, bax belə söhbətidir. Nədə kəndimizdə bir yas yeri var. Sən deyirəm, at şəhbədən. Kim? At şəhbədən, qoxum əqrəbə var. Nəysə, Xəyyamın bir, belə deyək də, arxadaşı var. Düşəndə elə bir Xəyyamdan bir yerdə oturub, nə bilim. Belə də nə, yəni... Pənzə-pənzə bir-birini tərəflirmişdir. Nəqliyyat vasitəsini idarə edirsiniz? Mənim sənədiyim üstündə yox, piyanənin üstədir, bəyək məşq edirdim. Siz... Çünki bunu pənəm məllim maciəz verir. Ay vətəndaş, düş yerə deyirəm. Məni bir dənə pənəm məllim düşürdə bilər. İstəyirsən belə... Ay vətəndaş, sənə deyirəm düş yerə. Qatdan əcdədim yoxsa xəyri yox. Gecə Xəyyamdan bir yerdə olubdular. Nəysə, səhərə qədər bir-birini tərəflirdilər. Gecə Xəyyam bunu qoyub gəlib evlərində, səhər-səhər durubdakı bu opşumda dünyasını dəyişib. Xəyyam səhər-səhər gəlib durub kəndin mərkəzində. Hay tutur ki, bəs Xəyyamın arxadaşı gedib o dünyaya. Nəysə, bu mərhumu dəfin edib, cəmaat dəfindən qayıdıb, kəndimizdə də bir cavan oğlan var idi. Allah rəhmət eləsin, adını çəkmirəm. Artıcanda belə əlin üzünü yudu, Xəyyam notumuzu Letin ofisdə. Dedə, Xəyyam, sizinkiləri yığırlar, ha, sizin Abdurafqa, siz Abdurafqaları yığırlar. Azalıb, əlində belə verilərdi. Dedə azalıb, əhd eləmişəm ki, Xəyyamın, nətər deyim, ehsanının nəyi var yiyəcəm. Xəyyam da biraz vəziyyəti bir cürü idi. Buna baxdı, dedə, bilmək olmaz kimin halvasını yiyəcək. Hələ Xəyyamın çiynində çoxları gedəcək.
Andolsun. Bəzilər gedəcək. Gəyənlər də. Hə, andolsun Allah, heç arası bir il mi, beş ay mı keçmədi. Həmən oğlan Allah rəhmət eləsin, rəhmətə getdi. Salam. Salam. Nə var nə yox? Sağ ol. Hə, gör səni biləmsə, o gün də Zəhbaran telefonu bağlıdır. Ey, burada döyüldüm ha. Amerika'ya gidip, Vandal'ın oğlunun sünnetine gitmiştim. Ben ölüm. Sen öl. Ne ters geçti? Ey, prosto biraz benim için dil korçuluk oldu. Niye? Ey, seni cimde 25 manat siyahıya pul saklamıştım. Hı-hı. Dedim 20 manat siyahıya düşerim, 5 manatı savaş veririm. Hı. De, ola bilir aşık çağırar, ne, falan 5 manatı. Görümde bir cimden onu çıkarttılar. Birinde Serdar ortacıydı. Hı-hı. Bir tarafında da Tarkan. Ay dedem. Onun ikisinden biri. Fikir veriyor. Ama ben Tarkan'la şüphelenem de. Çünkü pul olan civin o tarafta Tarkan oturmuştu. Senin siyahıya da düşebilmediğim. Ben neden olacak? Hiç. Dedim ben oraya gitmeyeyim. Gittim Şivasnegra'da dedim ki muhabir 50 muhat pul ver. O da dedi ki İmkanım yoktu. Da öyle hile de bir de tezlerini gemiyle çıktım geldim. Öz gemilerin, şahsi gemiliydi. He, öz gemilerin. Öyle. Öz gemilerin. Sen gemi sürenin kimdi? Gemi sürenin. Ezadın nevesidir. Ne de Christopher Kalup var, onu sen tanımazsan. Onun nevesidir. Öyle. Maaşa işleyir gündeliğe. Çünkü o, hı? Maaşa işleyir gündeliğe. Yok, her yese. Öyle mi? He. Öz de çok artık benimle pul almış. Yine çünkü o onun babası da o sanki söyleyen azal yakış tanıyordu. Yine sen bilen de gemen eşitim o Maria çökerliğinde batıftı. Bir bunu uzbat uzbat uzbat. Bir bunu uzbat sattı nerede ona bir alt değildi. Zaten bir bun şu zaten. Nasıl ha orada bile sen bir yük gemin batıp. Ha, orada bir tane yük gəmi. Bir o vaxtdan xeyam, sənin dəryada batan gəmin oldu da. Hə. Oldu. Ona görə də mən dərya xeyam. Oldu qədər, gedirəm, sözün qulluğu. Gedirəm. Hədi, sağ ol. Şimdi, söyleyeyim, mən başlayan zadım səndə. Dur, ayrı söhbət edin. Yox, sağ ol. Bütün oydan şəndikdə dur. Sağ nəsə ölüm arzuleyənlər özləri tez ölür. Ben de sən də bir zıplıtı ilə qormursan, hə? Bir toyda zadda da, şey... Məhrəmlikdə sonra bir iki dənə, üç dənə yaxşı toy var. Fransa səfərindən daha qətər oldu. Fransa səfərində. Hə, oraya getmirəm o. Nə oldu səndə? Makaron nə idi götürmüşsən? Makaron nə şey? Makaron zarafasız hər şeyini düşün. Zibillişdi. NATO-nun samiti qutardı. Nə demə? Ən gəlmişdi. Siyasət səni, siyasət səni öldürdü də. Hə, özde bak bu yeni yetmeler var ya. Bir hile değilsin söz çatmırdı onlara. Ay bir bilip tanıyorsan, dalarsan, ne bileyim de ne deyse xeyri yoktur. Öht yoktur. Bak şey de sen eşitme, ne de o Ukrayna prezidenti? He yok he o. Eşidir seni? He he eşidir. Yakından eşidir, uzaktan hak çıkıyorsan eşitme. Kulağında biraz problem var. Vertolyotdə qalmadı, hamısını verdin şeyə. İndi səndə bu dəqiq olan silah nədir? Silah, məndə silah satı yoxdur. Hamısını satdın? Hə, hamısını satdın. Kasıbladın da? Hə, tələf elədim getdi. Tələf elədim getdi. Bəsən xanım bacı, çörək ala gəldin? Nə bilim, iki dənə, səhər tezdən durmuşam. Yoxsa yanına nəfə alacaqsınız, deyiləm bəri başlayın. Mən kim gözdürsün? Ay, o yenidən qurmadı. Yenidən qurmadı. Qarbason gəlir. Qarbason gəlir. Onda solmaq halədən alarsan da, gəlib nə lazım da alarsan. Solmaq halə deyəcəm. Heç nə. Gəlib oradan bir 100 manatlı pazarı götür. Oldu? 100 manatlıq gəl oradan qənd, çay, yağ, keso, mərməşir. Allah köməyə, nə tərbiyyəsən? Xəyama 10 dənə sigarəyə. Allah köməyə. Mən özüm pulu verirəm ora. Bir gedə götürməsən, sən 100 manatlıq satıraq mısın? Hı? Bir gedə götürməsən,
problem deyil. Sen de saklayım elini de götür. He. Maşından aparım. Bir sözle Xeyyam, seni nedense bu Firdun Emin'le cüddleştirə bilmirik. Bir Firdun Emin var, o da o vaxtı birinci müharibədə döyüşüb, ona deyib tikirik, kəz aparaqda. Bəlkə də tanıyarsan, Fediya, Fediya. Ne öyle mi? Oradan o vaxtdan böyle 30 yıl keçirik, ne Fediya. Mağazına düşmürsən? Şöyle. Hələ düş mağazını neyin laxtaldı, 100 manatlıq pazarlıq. Ət də varında dünən vermiş. Sağ ol, ömrün uzun, hələ Allah bir dəftərdə durumu xaç elə yapmışam. Xaçımız var, hazırdır. İndən belə gedib olacaq. Yox, xaçımız var, əsas xaçdır. Allah köməyinizdə dursun, hə. Ciyarımız da var, ha. Ətimiz də var. Ha. Hələ, yox. Allah köməyinizdə dursun, olanıza. Sigaret də olacaq, həyəmana lazımdır. Xeyyam, bu da 10 gündür biz sənə nəyə vədiş eləmişim? Köhnə kino olaraq. Retro kino olaraq. Retro. Yox, bizim bu, məsələn, axırıncı aşırma, dalınca o biləm, arxadan zərbə. Niyə o kinolar yaxşı kinolar? Vay, yaxşı nədir? Halal olsun o kinoları çəkənlərə. Mənim 7-li kino nöqtə vergülü ilə çəkilən kino 7 oğlu istəyirəmiz. Sən onu bu dərindən bax. Qabaq uşaq idi, elə müharibəsinə baxırdı. Amma o kinonu çəkən... Məna var, sözlərdə məna var. Söz yox, bəyin bəy yeri var. Amma... Gözüm bəy. Orada Caray bəyin bəy kimi rolu, Cəlalın bəy oğlu kimi rolu. Orada işlər var. Maha prostu maraqlısı. Orada bir dənə nöqsən. Yəni o qəbir sanıqda, o qəbir zadı, güllə vızadı vurmaq. Amma orada Caray bəy, Caray bəy indi kinoda, indi komünistin o vaxtı dövründə. Caray bəy hamı pis deyilir, qələmə verir. Amma o bəy vicdanı kimi, orada görsən hamısının adını sayırıq. Deyir ki, filan kəs filan yerdəndir, filan kəs, nə bilim, Bəxtiyar Şarsan, Şəmsan sağırdı. Nə bilim, Cəlal falan başlayacaq. Gözüm orada deyir ki, padronu var, deyir, heyv ki, hamısı cavandır. Yəni, bəydir də, bunun bəy vicdanı bunu qəbul edilmək məcburdur. Yəni ki, cavandır də, qıymıram bunlara, intihası əlazım yoxdur. Gözüm, çarpıbaq gələmi vurur, heç onu heyəsləmir, öldürür. Amma deyir ki, heyv ki, hamısı cavandır. Ona, yəni, bəy vicdanı qəbul edilmək də, bunu məcbur olur. Onunla, nə bilim, görsən orada deyir ki, gədə güdəngi hamısını yığışdır qəbirsanıqda. O Cəlal bəy oğlu olduğuna görə o sözü həzm eləyə bilmir. Deyir ki, gədə güdən, o da deyir ki, gədə özümsən. Görsən o bir şey, məsəl üçün, bir paşa qazamaqlarda al qoyur, amma Cəlal ona şillə ilə vurur, onun üzünə qaydanmır, qayıtmır. Baxıb, başa düşsən, çünki onun o əsas nöqtə vergül məsələsi var. Arxada zərbə də yaxşıdır, intəsib burada biri var ki, bir şeyə məhdər qalan. O, Fəttat kişi köhnə dərmanda cəbini öldürür, o birisi Gündüz Kərimbəyli də zillə Nərqis Aranı zil olurdu, nə o? Zili minir, nəyi var, 120 gedir, amma gedir ki, Fəttat kişi orada ki, zəni peş qalır. Bu nə oldu, zildən möhkəm getdi bu. O kinoya ucum baxdım, mən orada kim olur, axırda tapılır o arxada zərbə vuranı. Arxadan zərbə vuran o Fəttat kişi orada, bu cəbranı. Onu cad yoxdur. Müəllimin dayısı, Bəxtiyar deyək də, Bəxtiyar. Sizlədən o Bəxtiyar kimi tanıyırıq. O, qardaşı oğlu ilə gedəndə onu yolda tanıyır. Həmən o, zadə axı sağ qalır. Onun orada, dostu orada, xəyalında onu gətirir belə elə. Orada deyir ki, onlardan sağ qalan var. Deyir, yox, hamısını tutduq, amma biz bir dənə qurt cəbrali tapamadık. Hələ keçmədi. O, qonaq gələndə qardaşı oğlu ilə, onu orada tanıyır. Həm onu komisar onu tanıyır, Bəxtiyar dediyimiz. Onu tanıyır, ona görə qardaşı oğlunun evində çox qalmır, onu təkrar görmək üçün mi, nəsə, ondan ötəri qayıdır. Qus Cəbrar bunu da tanıyır. Ona görə də onu öldürür ki, yəni, bunu şahidi zadı olmasın. Sonra zadı askılı yoxdur, o şahid qalır da, birdən də sağ qalır. O, onu, həmin şübhələnir bana.
Hamı şübhələnir ki, bunun içidir. Tam sübutçu bunda hele yola sarılır, birləşir ki, bunu da öldürür işte. Sağ qalan o üç nəfərdən bir tane budur. Onu da hele öldürmək istəyəndə tələ qururlar, hele tuturlar. Qurt Cəbrail oğlu. Yaxşı Azərbaycan kinosun hamısı yaxşıdır. Hamısına baxıram, əsas o köyünün kino olar. Nə qədər düşünmə qazını gəlir. Hə, yəni ləzzətli kino olar.